Salam dəyərli izləyicilər, bugün sizlərlə uşaqlarınızın çox sevəcəyi, eləcə özünüzün də çox sevəcəyi qarşı resepti verirəm. Stəkan ölçümüz 200 ml-dir. 2 stəkan südə 4 xörək qaşığı gerkules yarması əlavə edirik. Gerkules seçim edərkən mən uşaq üçün olan gerkulesləri seçirəm və üzərində çalışıram ki, 1 dəqiqə ya da 2 dəqiqə, maksimum 5 dəqiqə yazılan olsun. Əgər 20 dəqiqə və yaxud da yarım saat yazılan gerkules alırsınızsa, onu uşağa verərkən gərək öncədən üyütməyiniz tövsiyə olunur. Bu zaman gerkulesin miqdarı da dəyişə bilər. Südü, gerkulesi və 1 çay qaşığı da qoz əzməsini 1 xörək qaşığı şəkər tozunu əlavə edib qazın üzərində asta xodda bişirirəm. Qarışdıra-qarışdıra bişirirəm ki, dibi tutmasın. Şəkər tozunun əvəzinə hansısa bir meyvədən yaxud bəhməzdən istifadə edə bilərsiniz. Və uşaqlar üçün fərqi yoxdur, hansı ilə hazırlasam çox sevirlər. Servis edərkən üzərinə darçın əlavə edə bilərsiniz.